filankəslər vuruşmayıb. Bizim bu qoçaq uşaqlarımız ki var, bu qaçqın ailələrdən, məcburi köçkünlərdən, orada ən azından bir 15 dəfn olur. Bu qatının özündən bir ən azı 15 orada dəfn olur. Bəli, Nəbi kimi bir oğlu olan, Əliyar kimi bir oğlu olan torpağın oğulları döyüşər də, sözün də deyər, Allah şəhidlərinə rəhmət eləsin, Allah qalanlarına da onlara xatir, ömür, gün, xeyir, bərəkət versin ki, baxıb onlara layiqli yaşasınlar. Başqa yol bizdik deyil, biz əhri yolla getməliyik. İnşallah ki, bizim torpaqlarımız da qayıdır. Yəqin ki, nə vaxtsa orada tam yaşayışda olar, Allahın köməyi ilə, indologların minalı, nəyinsə deyirlər, onlardan azab olmandan sonra ora qayıdışlar olacaq. Hər kim
ata baba yurduna qayıdarsa, istər daimi, istər müvəqqəti bizləri unutmaz. Bu zəhmətimiz var, əziyyətimiz var. Heç olmasa ayaqlı torpaqlara qoyanda şəhidlərimizə kimi bir rəhmət deyilən, bir salavat deyilən ki, onlara rəhmən gəldik, 30 ildir biz burdan necə getmişdik onu Allah bilir. Və Allah rəhmət eləsin ki, vətən eşqi ilə yaşadılar, Sumqayıtda qocalarımız dünyasını dəyişdi, qəbirlərin üstünə şeirlər yazdı, nə qədər onların yanğısı vardı, həsrəti vardı, Allah onların da ruhunu şad eləsin. Sözümüz, söhbətimiz bu qədər. Sifrəmizdə duz, çörək varsa bismillahdır, bismillah eləyin.